Owner of Seas dünyanın ən böyük sərnişin gəmisi hesab edilir. Gəmi 2009-cu ildə Finlandiyada inşa edilib. Hamıya məlum olan Titanic gəmisindən 5 dəfə böyük olan gəminin uzunluğu 362 metr, eni 60 metr, hündürlüyü isə 72 metrdir. Gəmi 6360 sərnişin qəbul etmə imkanına malikdir və ekipaj üzvlərinin sayı 3000 nəfərdir. 16 sərnişin göyərtəsi olan gəmidə 2700 otaq yerləşir. Bütün kabinlər 37 qiymət kateqoriyasına bölünür və onlardan ən yaxşıları 141 kvadrat metr sahəyə malikdir. Gəminin ümumi göyərtəsində 4 hovuz, günəş vannası qəbul etmək üçün sahələr, hidromassaj, drenajor zalı, mini golf, buz meydançası da var. Yeyib içməyi sevənlər üçün 37 bar və 20 restoran nəzərdə tutulub. Gəmidə həmçinin mağazalar, kitabxana, teatr, tropik park, gözəllik salonu da mövcuddur.